Salam aleykum. Qazaq krol həvəskarları, dovşan həvəskarları. Yeni liniya rizenlərimiz gəldi. Ehtiram qardaş göndərdi Bakıdan. Bu dovşanların sənətidir. Baxın. Dovşanların sənəti 2 ədəd dişi dovşan. Baxın. 2 ayları tamam oldu. Hərəsinin addelini pasportu. Allah bərəkət versin qardaşın məhsullarına. Ay maşallah. Bakıdan gəlirlər. Bismillah yerlərinə qoyaq. İkisi də dişidir, ona görə bunların qorxusu yoxdur. Bir yerdə qalacaqlar hələ bir ay bunlar. Ah, maşallah super bir şeydir. Baxın qulaqların uzunluğuna. Allah xeyir versin fermamıza. Gözəl heyvanlar. Bunları bir aylıq olanda özüm seçmişdim. Özüm seçmişdim. Qardaş da saxladı bunları, sağ olsun. Şvars dişi qara. Bir dənə də erkək aguti. Yox, dişi aguti. İkisi də dişidir bunların. Qarıxdım. Bunlara indi nə verilir göstərirəm. Yol gəliblər çünki. Bunlar hamısı nipellə örgənmiş heyvanlardır. Nipelimiz buradadır, baxın. Amma yenə də baxma, yol gəliblər. Belə bu su qoyuldu. Bir də bir oyuc yoncanın çiçəyindən. Ay maşallah olsun. Super. Qulaqlara bax. Əsl mən istədiyim heyvanlardır. Yorulub yol gəliblər. Baxın. Bu yanır çünki su istəyir bu saatcana. Baxın yenə də su içir. Baxın. Mütləq şəkildə su verilməlidir. Yoldan gəlib çünki. Qara dişi. Çünki bunlar erkək olmadığına görə bunları bir saxlayacaq hələ bir ay. Dursunlar, heç nə olan bir şey deyil yəni. Ay maşallah olsun. Faizə hazırlıqdır. Bunlar hamısı avqustda, sentyabrın axırı cütə vurulacaq. İndi yaydır, letni sistemə keçmişik. Letni sistem nədir? Dovşanlar bu şəkildə. Baxın, altı setka, üstü paddon. Ki, ayaqların altı yara olmasın. Qışda ancaq ot olur. Belə də olar, amma ot daha yaxşıdır. Ot daha yaxşıdır. İsti olur ayaqların altı və həm də soyuq olmur. Damların da eni uzu birin birə damlar, hündürlüyü 55 sant. Təzə damlarımızın hündürlüyü 60 santdır. Bu köhnə olan damlarımızda 55 santdır. Amma yenə də problem yoxdur, buna da rezina olur. TikTok səhifəmiz də var, Qazaq Krol Rizen təsərrüfatı. Orada da izləyə bilərsiniz. Bu gün sadəcə quru ot və su verildi. Sabahdan inşallah görürsünüz yem qabı boş. Sabahdan az-az yem veriləcək. Bu qədər Qazaq Krol həvəskarları, salamat qalın. Kanalımıza abunə olmağı unutmayın. Kimin nə sualı olsa yazsın. Nömrənin WhatsApp-ı var. 055 307 71 20.